Siz müsahibələrinizdə bir rəqəm səsləndirdiniz. O məni çox həyəcanlandırdı ki, Azərbaycan neft ehtiyatlarının 75%-ini xərcləyib. Qubad bəy, hamımız aclıqdan, səfalətdən gileylənib. Bu pul hara xərclənib və rəqəm olaraq nə qədər pul xərclənib və qalan nə qədər puldur? Bizim deməli qalandan başlayayım. Son məlumatlara görə 41 milyard pulumuz var, amma bu aprel ayının 1-nin olan məlumatı idi və aprel ayında da bu pullar azalıbdı. Yəqin ki, mayın 1-nin olan vəziyyət onu deməyə əsas verir ki, bizim ehtiyatlarımız, ümumiyyətlə aktivlərimiz 40 milyardın altındadır. Yəni bu da hamısı pul deyil, bunu pul kimi qəbul eləməyək. Burada əmlak da var, burada qızıl da var, burada səhmlər var. Burada ümumiyyətlə pul yoxdur, mən onu deyim sizə ki, burada bir də ki, istiqrazlar var, borc ödənişləri var və ona görə burada pulun olduğundan danışmağa dəymir. Onları sadəcə olaraq pula çevirmək mümkündür. Və bizim xərclədiyimiz vəsait bütövlükdə götürəndə 100 milyard dollardan çoxdur. Bu illər ərzində, söhbət həm də 30 ildən getmir, çünki Azərbaycanın neft pulları 2006-cı ildən gəldi və 2006-dan 2020-ci ilə kimi təxminən belə deyək ki, bir 15 il ərzində, 15 il ərzində biz ildə orta hesabla 10 milyard pul əldə eləmişik. Onun 40 milyardını saxlamışıq və onun deyək ki 100-110 milyardını da xərcləmişik. Yəni ildə belə götürəndə az pul xərclənməyibdir. Orta illik xərclənmə göstəricisi indiki halda deyək ki hardasa 7 milyard ətrafında olubdur. Hara gedib bu pullar bəllidir. Daşa gedib, betona gedib, asfalta gedib. Yəni bu pullar gerçək və real iqtisadiyyata getmir. Bu pullar hesabına vətəndaşlar hətta bir dəfə də olsun, bu pandemiya dövründə də olsun, bu pulların hesabına öz ehtiyaclarını belə birbaşa transferlərlə ödəyə bilmədilər. Bilirsiniz ki, ayrı-ayrı ölkələrdə pandemiya dövründə hər bir ölkə vətəndaşına müəyyən köçürmələr oldu, birbaşa nağd ödənişlər oldu. O cümlədən bu Amerika Birləşmiş Ştatlarında da oldu, Kanada'da da oldu, Yaponiyada da oldu. Hətta nəinki indi bunlar inkişaf etmiş ölkələrdir. Belə ödənişləri Malayziyada da elədilər, İranda da elədilər, belə ödənişləri Gürcüstanda da elədilər. Hətta mən sizə deyim ki, Pakistanda da, eyni zamanda Çində də, Manqolustanda da, Qırğızıstanda da və belə Türkmənistanda da belə ödənişlər olubdu. Azərbaycanda olmadı.